Salam dostlar, hoş gördük hər birinizi. Bugün biz sizinle Capital Structure and Finance Costs, yəni BPP Study Text'də demək olar ki, Chapter 19'da haqqında yazılmış, haqqında danışılan mövzunun Kaplan üzərindən testlərinin izahını, Kaplan Revision Kit üzərindən testlərinin izahını həyata keçirdəcəyik Kaplan Kit'dən. İndi isə gəlin vaxt itirmədən başlayaq. Bir-bir testlərin izahatını həyata keçirdək. Çalışqan tələbələrimdən bilirəm ki, onlar əsasən nəzəri sualların izahında çətinlik çəkirlər. Yəni, bunun riyazi tərəfi var. Yəni, riyazi tərəfi asandır. Elə ya belə sən onu başa düşüb həll edə bilirsən riyazi tərəfini. Ancaq nəzəri tərəfi isə biraz çətindir. Gəlin, indi başlayaq testin izahının həyata keçirdik. Deməli, 192 nömrəli testdə true-false testidir və bir-bir cümlələri oxuyub təyin edək ki, hansı true-dur, false və ya false-dur. Oxuyaq A bəndini. Rights issue capitalizes the entity's reserves which can be this is advantage as this can reduce the amount of reserves available for future dividends. Right issue həyata keçirildikdə bizə deyir ki, bu gələcəkdə dividend üçün ayıra biləcəyimiz, dividend ayıra biləcəyimiz ehtiyatlarını azaldır. Bizim dividend ayıra biləcəyimiz bir cədənə ehtiyat var. Bu da yadda saxlayın. Retained earnings-dir. Digər ehtiyatlar da bundan törüyür, dividend ayıra biləcəyin. Və bizim bu retained earnings hesabımızın azalması yalnız bircə halda mümkün ola bilər ki, sən bonus işi həyata keçirdəsən. O da həmişə olmur. Bonus işi zamanı belə həmişə olmur. Ancaq right issue da belə olmur. Right issue da heç bir rezerv azalmır. Ancaq rezerv artımı baş verə bilər. Bu da maksimum share premium. Yəni, ona görə bu cümlə bu fikir səhvdir və burada digər rezervlərin kapitallaşdırılmasından söz gedə bilməz. Ona görə A bəndi səhvdir. Keçirik B bəndinə. Rights issue is offered to the entity's existing shareholders. Burası düzdür. İlkin o düz ola bilər. Düz qəbul edilə bilər. Right issue həyata keçirilərkən birinci növbədə şirkətin cari mövcud təsisçilərinə bu yeni səhmlər təqdim təklif edilməlidir. Əgər onlar öz haqlarından imtina etsələr, yəni bu səhmləri almaq hüququndan imtina etsələr, o zaman şirkətə xaricidən başqa yeni səhmdarlar cəlb edilə bilər. Okay. İndi əntdən sonrakı hissəni oxuyaq. And is usually at a discounted price compared to the nominal value of a share. Və şirkətin nominal dəyərindən normalda aşağı qiymətə satılır. Yəni, emisiyası həyata keçirilərkən nominal dəyərindən aşağı qiymətə satılır. Məncə, bu fikir səhvdir. Niyə görə? Çünki nominal dəyərindən, yox, bazar dəyərindən desəkdi, bu daha düzgün fikir olardı. Məsəl üçün, bazar dəyəri 1.5-dir, sən 1.4-də satırsan. Amma nominal dəyərindən aşağı qiymətə satmaq bu ziyana işləmək deməkdir. Yəni, bu biraz məntiqli cavab deyil. Həmişə belə olur deyəndə bir şey yoxdur. Yəni, ona görə B bəndinin, yəni ikinci bəndi də mən yanlış qəbul edirəm. Vəssalam. İndi isə keçək 193 nömrəli testin izahına. 193 nömrəli testdə bizə nə deyir, nədən danışır? Gəlin baxaq. Which two items with the statement of financial position would change immediately following the issue of redeemable preference share? Okay. Gəlin bunu mən sizə Excel üzərindən göstərim. Sualın məğzini mən birinci növbədə sizə izah eləməliyəm. Sən redeemable preference share işi eləyən, emisiya eləyən zaman, o zaman sənin hansı iki hesabın o andaca dəyişir? Baxın, məsələ bundan ibarətdir. Gəlirik bura. Buradan silirəm. Sanki şirkətin heç nəyi yoxdur. Belə baxacaq. Biz redeemable preference share işi eləyəndə nə baş verir? Biz bu səhmləri satırıq. Tamam mı? Və yeni təsisçilər gəlir. Yeni gələn təsisçilər bizə pul verirlər və biz də bunun qarşılığında onlara borcda oluruq. Pulu götürüb yazırıq debit cash olaraq. Məsəl üçün 10.000 manatlıq səhm satmışıq cəm olaraq redeemable preference share. Kreditdə isə yazacaq redeemable preference share və mən dərsdə də qeyd eləmişəm ki, redeemable preference share-lər təbii ki, non-current liability-lərdə təsnifləşdirilir.
Non-current liability'lerde təsnifləşdirildiyinə görə bizdə cash hesabında dəyişikliyi baş verəcək. Redeemable preference share issue edən kimi və paralel olaraq da non-current liability'lerdə, yəni long-term debt'lerdə dəyişikliyi baş verəcək. Ona görə cavabımız birinci cash, digəri isə long-term debt'dir. Bu belə. İndi isə keçək bir sonraki testimizin izahına. 193 nömrəli testin izahını həyata keçirdək. Okey. Üzr istəyirəm. 194 nömrəli testin izahını həyata keçirdək. 192-193-ü izah elədik. 194 nömrəli də testin izahını həyata keçirdək. Gəlin baxaq. Bizə deyir, statement of financial position. Şirkətin maliyyə vəziyyəti haqqında hesabatı shows closing retained earnings of 320,568. Əla. Periodun sonuna olan retained earnings 320,568 göstərir. Deməli, bunun içində profit də var. A statement of profit or loss showed profit 79,285. Okay. Deməli, 279,285 profit 320,568-in içindədir. Company paid last year's dividend 12,200. Ötən ilin dividendini ödəyib şirkət 12,200 qədər period ərzində. Proposed dividend 13,500 və təklif elədiyi dividend də 13,500-dür. This had not been approved by the shareholders at the end of the year. Və bu 13,500-lik dividend periodun sonunda təsisçilər tərəfindən təsdiq edilməyibdir. Belə də yada saxlayaq bir şey uşaqlar. Bizdə əgər dividend proposed olaraq qalırsa, bu dividendi sizə yalnız notlarda açıqlayırsınız. Rəqəmsal olaraq heç bir yerdə göstərmirsiniz. Heç bir change in equity hesabatında göstərmirsiniz. Yalnız notlarda açıqlayırsınız ki, yəni təsisçilərə təklif edildi ki, 13,500 dividend verək. Onlar onu təsdiq edənə qədər o təklif edilmiş dividend olaraq qalır. Dividend iki cürdür bu baxımdan. Bir, declared dividend olur, bir də proposed dividend olur. Və bu proses necə baş verir? Şirkətin direktoru, şirkətin CEO-su baxır mənfəətə və qərara gəlir ki, məsəl üçün, təsisçilər üçün, cari təsisçilər üçün filan qədər dividend versin. Və bu qərarı təsisçilərindən müzakirəyə çıxardır və təsisçilərlə müzakirəyə çıxardanda təsisçilər nə qədər ki, bu qərarı təsdiqləməyiblər, approve eləməyiblər. Bu dividend məsələsi proposed, yəni təsisçilərə təklif edilmiş dividend olaraq qalır. Hansı ki, təsisçilər onu təsdiq eləməlidir ki, bu maliyyə hesabatına işlənsin də. Nə qədər ki, təsdiq edilməyib, sənin onu götürüb maliyyə hesabatlarına işləməyin düzgün deyil. Ancaq təsisçilər bunu təsdiq edəndən sonra isə bu artıq declared, yəni açıqlanmış dividenddir. Sən açıqlayırsan ki, artıq təsisçilərə bizim şirkət bu qədər dividend verir. Gözəl. Ona görə də 13,500-ü dividend olaraq nəzərə almağımız düzgün deyil. Bəs yaxşı, indi bizdən nə tələb olunur, Əməllim? Bizdən opening retained earnings balance tələb edilir. Okey, gəlin indi tənlik quraq özümüz üçün Excel fayl üzərindən izahı davam edək. Baxaq indi, Excel fayl üzərində mən qeyd elədim. Baxın, periodun sonuna olan retained earnings 320,568-dir. Yəni, nəticə budur. Period ərzində ilin əvvəlinə olan opening retained earnings nəymişsə, onun üstünə profit gəlinib və yeganə dividend olan 12,200-lük dividend çıxılıb bundan və əldə qalıbdır 320,568. İndi biz buradan opening-i tapmaq üçün tənlik qururuq. Bunu x kimi qəbul edirik. X üstə gəl 79,285 çıxılsın 12,200 bərabərdir 320,568. Buradan x-i tapsaq, o zaman x bərabər olacaq, baxın, 253,483 və ona görə də bizim doğru cavabımız olur D bəndi. İndi isə keçək bir növbəti testin izahına, 195 nömrəli testin izahatını həyata keçirdək. Gəlin, baxaq. Deməli, the following extract is from the statement of profit or loss of Gering Company for the year ended the 30th of April 2015. 2015'in 30 aprelində Gering şirkətinin SPL hesabatından bir çıxarış var. Profit before tax 68 mindir, tax 32 mindir.
Profit for the year təbii ki bu ikisinin fərqi qədər 36.000'dir. In addition to the profit above, profit əlavə olaraq, Jaring Company paid a dividend of $21,000 during the year. $21,000 dividend ödəyibdir Jaring şirkəti. Again, a revaluation of land resulted in a revaluation surplus of 18.000. 18.000'de revaluationımız var. What total amount will be added to the retained earnings at the end of the financial year? Retained earnings hesabına hansı məbləğ əlavə ediləcək? Yəni, nə qədər retained earnings-də artım baş verəcək bu informasiyaya əsasən? Baxın, uşaqlar, revaluation surplus bilirik ki, other comprehensive income through other comprehensive income goes to revaluation account. Yəni, revaluation hesabına gedir revaluation surplus. Nəinki, bizdə retained earnings. Ona görə ikincini ümumiyyətlə nəzərə almırıq. Və yerdə əlimizdə qalır nə? Profit və dividend. 36.000 profitimiz var. Net profit gedir retained earnings-ə. Düzdür. Ancaq profitdən dividend də verilibdir period ərzində. 36.000-dən 21.000 çıxanda əlimizdə qalır 15.000. Deməli 36.000 profit əldə eləmişik. Onun 21.000-ni dividend olaraq vermişik və yerdə qalan məbləğ qədər də retained earnings-imizdə artım baş veribdir. Ona görə də retained earnings-dəki artım olacaq 15.000. Və bunun üçün xüsusi bir hesablamaya da ehtiyac yoxdur. Misal olduqca sadədir. Sadəcə olaraq nəyin hara getdiyini bilmək bizə kifayət eləyir ki, bu sualı doğru cavablandıraq. İndi isə davam edirəm. Keçirəm bir sonraki testin izahına. 196 nömrəli test. Buyurulur. Which of the following items wouldn't be included in the statement of change in equity? Verilənlərdən hansı change in equity-yə daxil edilmək? Cavab çox sadədir. B bəndi, bank loans. Equity share capital zaten equity-də təsnifləşdirilir. Revaluation surplus equity-də təsnifləşdirilir. Dividends paid equity-də equity-nin üzündə görünməsə belə statement of financial position-da change in equity hesabında biz ödənilmiş dividendləri bariz şəkildə görürük və bank loanlar isə bunlar non-current liability-lərdə və yaxud current liability-lərdə də təsnifləşdirilə bilər. Onlar equity-də təsnifləşdirilmir və ona görə də bizim cavabımız olmalıdır burada B bəndi. Çünki bizdən equity-yə aid olmayan, change in equity-yə aid olmayan maddəni istəyirdi. İndi isə keçək 197 nömrəli testin izahına. Okay. Which of the following statements about preference shares is true? Preference share-lərlə bağlı verilən cümlələrdən hansı düzgündür? All preference shares are classified as a liability in the statement of financial position. Bütün preference share-lər liability olaraq təsnifləşdirilir. Tamamilə yanlış fikirdir. Məsəl üçün, irredeemable preference share-lər equity-də təsnifləşdirilir. Nəinki liability olaraq. B bəndinə baxaq. Irredeemable preference shares are classified as a liability. Yanlışdır. Irredeemable preference share-lər liability olaraq yox, equity-də təsnifləşdirilir. C bəndi, all preference share are classified as equity. Yanlışdır. Redeemable preference share-lər, məsəl üçün, equity-də təsnifləşdirilmir. D bəndinə baxırıq. Irredeemable preference shares are classified as equity. Irredeemable preference share-lər equity-də təsnifləşdirilir, düzdür. Redeemable preference shares are as a liability in the statement of financial position. Tamamilə düzgündür. Redeemable preference share-lər isə non-current liability-lərdə təsnifləşdirilir və onlara görə ödədiyimiz dividendlərə də biz faiz ödənişi kimi yanaşır və statement of profit or loss-da, finance cost-da və yaxud interest charge olaraq təsnifləşdiririk. Davam edirik. Keçək indi bir sonraki testimizin izahına. Burada cavabımız oldu D bəndi. Bir sonraki testimiz isə 198 nömrəli testdir. Which of the following statements is true in relation to a rights issue of shares by an entity? Right issue ilə bağlı verilən cümlələrdən hansı düzgündür? A bəndinə baxaq. A bəndində buyurulur. No cash is received by the entity as a result of making the rights issue. Right issue zamanı pul gəlmir. Yanlış fikirdir. Right issue zamanı birbaş cash hesabımız artır. Ona görə A bəndi yanlışdır. B bəndinə baxaq. The entity issues shares for cash at market price of the shares. Belə deyək. Deyir ki, səhmləri satanda, səhmləri buraxanda sən onları bazar qiyməti ilə bazar
dəyəri ilə bıraxırsan, bu ola bilər. Bu ola bilər. Səbirli olaq. Əgər iki variant arasında qalsaq, görək hansını seçəcəyik. Keçəcəyik məndə. The entity issues share for cash at a price less than the market price of the shares. C bəndi. Düzgün cavabdır. Baxın, C bəndinin olmadığı yerdə B bəndini cavab olaraq götürə bilərsiniz. Normalda səhmlər bazar dəyərindən biraz aşağı qiymətə satılır ki, səhmdar cəlb eləyə bilsinlər. Düzdür, nominal dəyərdən yüksək, ancaq bazar dəyərindən biraz aşağı qiymətə satılmalıdır. Ona görə B və C bəndi arasında qalsaz, C bəndini cavab olaraq götürün. C bəndinin olmadığı halda B bəndini götürə bilərsiniz. D bəndinə baxaq. A rights issue is not presented in the statement of cash flows. Right issue cash flow hesabatında göstərilmir. Əgər mən cash flow deyəndə pul vəsaitlərinin hərəkəti başa düşürəm və bununla bağlı hesabat deyirəmsə, hesabat hazırlayıramsa, o zaman right issue həyata keçirdəndə mənə birbaş pul gəlirsə, mən niyə görə right issue-nu cash flow hesabatında göstərməyim ki? Bunun üçün cash flow bilmək lazım deyil. Sadə məntiq işlətsək də bəsdir. Bonus issue desəydi, mən deyərdim, hə, razıyam. Çünki bonus issue zamanı şirkətdə heç bir pul axını baş vermir. Şirkətə və yaxud şirkətdən heç bir pul axını baş vermir. Amma right issue zamanı isə şirkətə pul axını baş verir. İndi isə davam edək. Burada bizim düzgün cavabımız oldu C bəndi. Davam edək. Keçək 199 nömrəli testin izahına. Which of the following statements is true in relation to a bonus issue of shares by an entity? Bonus issue ilə bağlı verilən cümlələrdən hansı düzgündür? The entity issues share for cash at a price less than the market price of the shares. Belə deyək də, bonus issue zamanı heç bir bazar qiymətindən söhbət gedə bilməz. Niyə görə? Əgər də market price gördünüz, həmin cavabı çıxın. Çünki market price bizə yalnız və yalnız right issue zamanı lazım olur. Bonus issue isə sadəcə olaraq share premium və yaxud maximum retained earnings-dəki məbləğin azaldılması və share capital-dakı məbləğin artırılmasıdır. Yəni, rezervlərin kapitallaşdırılmasıdır. Hesabların yer dəyişməsidir equity-də. Və burada debitlər tərəfdə, yəni cash hesabında heç bir dəyişiklik baş vermir bonus issue zamanı. Əgər bonus issue-ya bələd deyilsinizsə, təbii ki, dərsi oxumaq, dərsə qulaq asmaq lazımdır. Birinci növbədə bu testləri həll eləməzdən qabaq. Və ona görə də, harada market price sözünü gördüysə, həmin cavabı çıxırıq. Çünki bonus issue zamanı heç bir market price-dan istifadə edilmir. C bəndinə baxaq. No cash is received by the entity as a result of making the bonus issue. Bonus issue zamanı şirkətə heç bir pul gəlmir. Cavab tamamilə düzgündür. Bonus issue zamanı şirkətə bir qəpik də pul gəlmir. D bəndinə baxaq. A bonus issue will be presented in the statement of cash flows. Cavab səhvdir. Bonus issue zamanı əgər şirkətə pul gəlmirsə, heç bir pul axınından söhbət getmirsə, o zaman bonus issue-nu pul vəsaitlərinin hərəkəti haqqında hesabatda göstərməyə də ehtiyac yoxdur. Yəni, pul vəsaitlərinin hərəkəti haqqında hesabatı keçəndən sonra bunu daha detallı şəkildə biləcəyik. Ancaq, belə də ki, məntiqlə bunun cavabını tapmaq olur. Hələ ki, keçirik bir sonraki testin izahına. Bir sonraki testimiz 200 nömrəli testdir. Are each of the following statements about dividends true or false? Dividendlə bağlı verilən cümlələr düzdür yoxsa səhvdir? Gəlin, indi baxaq bir-bir. Birinci cümlə. Dividends paid by an entity are excluded from the statement of changes in equity. Ödənilmiş dividendlər changes in equity hesabatında göstərilmir. Yanlışdır. Dividendlər birbaş changes in equity hesabatında göstərilməlidir. Dividends received by an entity are included in the statement of changes in equity. Qəbul edilmiş dividendlər isə changes in equity hesabatında göstərilir. Yanlışdır. Uşaqlar, ödənilən dividendlər və qəbul edilən dividendlər fərqli şeylərdir. Bizim ödədiyimiz dividend changes in equity hesabatında göstərilən yeganə dividenddir. Ancaq qəbul edilən dividendlər isə bu faiz gəliri kimi qəbul olunur. Yəni necə? Mən hansısa bir şirkətə investisiya eləmişəm və həmin
şirkət elədiyim investisiya əsasən aldığım səhmlərdən mənə dividend ödənirsə, bunu dividend received kimi statement of profit or loss-da other income başlığı altında təsnifləşdiririm. Yadda saxlayın, ona görə ikinci cümlə səhvdir. Üçüncü cümləyə baxıram. Dividends received by an entity are excluded from the statement of changes in equity. Bu düzdür. Niyə görə? Çünki bu cümlə ikinci cümləni tamamilə inkar edir və dividend received'in change in equity hesabatına daxil edilmədiyini bildirir. Ona görə düzdür. Dividends paid by an entity are included in the statement of change in equity. Bu isə birinci cümləni, dördüncü cümlə birinci cümləni iki əksidir və ona görə də düzgündür. Və iddia edir ki, dividendlər, ödənilən dividendlər change in equity hesabatında göstərilir və düzgün olaraq da iddia edir. Ona görə birinci, ikinci cümlələr yanlış, üçüncü, dördüncü cümlələr isə doğru olaraq qəbul edilməlidir. İndi isə keçək 201 nömrəli testin izahına. When an entity pays a dividend, what accounting entries are required to account for the transaction? Şirkət dividend ödənilən zaman hansı ikili yazılışlar həyata keçirilməlidir? Şirkət dividend ödəyən zaman sadəcə olaraq dividend hesabında və yaxud da retained earnings-də maksimum debit verməlisiniz. Kredit tərəf bankdır, düzdür. Amma siz nə share capital-dan dividend verirsiniz, nə share premium-dan dividend verirsiniz və dividend ödənişi heç vaxt profit or loss account-una təsir eləməz. Profitə təsir eləyər, bəli. Profitə təsir eləyər, ancaq siz dividend ödənişini profit or loss hesabının içində görə bilmərsiniz. Burada isə biraz səbirli olaq və detallı şəkildə izah verək C və B debətlərin arasındakı fərqi izah edən zaman tələsməyək. Mən bir təlimçi olaraq, yəni bu sualı biraz fikirləşmişəm və hesab edirəm ki, bu biraz yetərsiz bir testdir. Çünki bir testi sən tərtib eləyirsənsə, sən maksimum dolğun şəkildə tələbiyə fikrivi çatdırmalısan şərtdə və verilən cavablarda da həmçinin və ondan da dolğun bir cavab tələb eləməlisən tələbədən ki, test öyrədici olsun. Yoxsa puzzle qrup testi qısa tutmağa çalışıb tələbəni yormaq düzgün bir seçim üsulu deyil testi tərtib edən zaman. Burada isə məsəl üçün qoyub D və C bəndləri. D bəndində profit or loss deyir. Okay, profitdən deyək ki, mən dividend verə bildim. Ora loss da əlavə eləyir. Baxı, loss olsa mən ona necə dividend verim. Ona görə loss olmağı biraz düzgün deyil. Yəni, heç ümumiyyətlə, dividend verilən zaman dividend normalda retained earnings-dən ayrılır. Profitdən çıxılır, düzdür. Ancaq retained earnings-dən ayrılır dividend. Bölüşdürülməmiş mənfəət hesabından. İndi C bəndinə baxaq. Okay, retained earnings olaraq götürdük. Amma bir şeydə nəzərə alaq. Dividend ödənişi baş verməzdən əvvəl dividend ayırması baş verməlidir. Dividend ayırması baş verəndə isə bizim dividend payable deyilən bir hesabımız yaranır. Və dividend payable deyilən hesab yarananda ikili yazılış belə olur. Debit retained earnings, credit dividends payable. Sonra isə dividend ödənişi baş verir. Dividendi ödəyəndə isə yazırıq debit dividends payable, credit cash. Baxın, dividend ödənişi daha detallı şəkildə belə olmalıdır. Yəni, daha zəngin, daha dolğun şəkildə test tərtib olunsaydı, mən bu testlə razı idim. Mən bu testlə bağlı, belə deyək, razı olmadığım yeganə şey testin bu qədər kasad formada tərtib edilməsidir. İndi, təbii ki, bu mənim öz yanaşmamdır. Mən yanılmış da ola bilərəm, ancaq mənim şəxsi yanaşmamdır. Ümid edirəm ki, fikrimi izah edə bildimsə, yenə də cavabımızı C bənd olaraq doğru cavab kimi qəbul edirik. İndi isə keçək bir sonraki testin izahına 202 nömrəli
testinin izahını həyata keçirdi. An entity made an issue of 20,000 dollarlık equity shares at a price 1.75'den. What accounting entries are required to record the issue of shares? Səhm emissiyası həyata keçirilib 20,000 dənə 1 dollarlıq səhmi 1.75'den emissiya eləmişik. Gəlin bunun ikili yazılışını hesablayıb verək. Excel fayla keçid eləyək. 20,000 dənə number of shares qeyd edirəm buradan. Number of shares 20,000. Nominal value 1 dollardır. Buradan qeyd edirəm bu formada 1 dollar. Premium value isə qeyd edirəm bir baş. Bu da dollarla qeyd eləsək. Bizə verir 1.75 çıxılsın 1. Yəni 0.75 dollardır. İndi isə səhm emissiya eləyən zaman bizdə kredit, share capital və kredit, share premium hesabları əmələ gəlir. Share capitalımız bərabər olur 20,000 vurulsun 1. Share premiumumuz isə bərabər olur 20,000 vurulsun 0.75. Debit cash isə bərabər olur. Baxın bu ikisinin cəminə. 35,000. Ona görə ikili yazılışımız olmalıdır belə. Debit cash və yaxud bank 35,000, credit share capital 20,000, credit share premium 15,000. Ona görə bizim doğru cavabımız olacaq D bəndi. C bəndi olaraq götürməyin, çünki share premium, share capital ilə share premiumun yerinə səhv salıb. D bəndi düzgün cavabdır. Ona görə də cavabımız olmalıdır D bəndi. İndi isə keçək bir sonraki testimizin izahına. 203 nömrəli test. 203 nömrəli testdə nə buyurulur? Taylor şirkəti, müəssisəsi, has issued 250,000 entity shares with a nominal value of 0.5 each and a premium account balance of 100,000. Taylor şirkəti 250,000 dəyərində səhm emissiya edibdir və hansı ki bu səhmlərin nominal dəyəri 0.5 dollardır və share premium balansı da 100,000-dir. İndi bizə nə deyilir? Issued. Burada, baxın, burada bir şərt gizlidir. Bu qara hərflərlə yazılmış yerdə. Burada deyir ki, bonus işi həyata keçirsə, əgər hər 4 səhmə görə bir səhm bonus işi həyata keçirsək, onda nələr baş verəcək? İkili yazılış necə olacaq? İndi isə biz fokuslanan hesablanma hissəsinə. Qeyd edək indi. Number of shares 250,000-dir. Ondan sonra bunların per value-su 0.5 dollardır. Yəni nominal dəyəri 0.5 dollardır. Onda total value bərabər olur 125,000-ə. Premium accountumuz isə 100,000-dir. Bu belə. İndi isə share premium götürüb hər 4 səhmə görə bir səhm emissiya eləsək, o zaman baxın, biz 250,000-i bölürük 4-də. Hər 4-ünə görə bir səhm emissiya eləyəndə bu o deməkdir ki, 62,500 qədər yeni səhm emissiya eləyəcəyik biz. Və 62,500 qədər yeni səhm emissiya eləyəndə bizim share capitalımız artmalıdır 62,500 qədər. Və biz share capitalı götürüb 62,500 dənə səhm qədər artıranda bu 125,000 məbləğ görək nə qədər artır? Baxın, indi 156,250 oldu. İndi baxın, 156,250-dən çıxsam 125,000-i nə alaram? 31,250. Deməli, increase olubdur nə qədər? 31,250. Share capitalımız 31,250 qədər artırsa, bonus işi zaman. Onda qarşılıq olaraq götürüb share premium accountunu 31,250 qədər azalda bilərsiniz. Və burada 100,000-i də götürüb 31,250 qədər azaldırıq şuralar. Bu belə 68,750 verir. Məndən sadəcə olaraq bu ikili yazılışı istəyir cavabda.
Yazırsınız debit share premium 31.250, credit share capital 31.250. Ona görə doğru cavabımız olmalıdır B bəndi. İndi isə keçirəm bir sonraki testin izahına. Nəzəri sualdır. Which of the following wouldn't be included in a statement of changes in equity? Verilənlərdən hansı changes in equity hesabatına daxil edilməz? Share premium daxildir. Revaluation reserve daxildir. Redeemable preference shares daxildir. Redeemable preference share daxil deyil. D bəndi. Redeemable preference share-lər yenə də deyirəm. Non-current liability, long-term debt, liability və ya debt olaraq təsnifləşdirilir. Yadda saxlayın. Equity ilə uzaqdan yaxından heç bir əlaqəsi yoxdur. It has nothing to do with equity. İndi isə keçirəm bir sonraki testin izahını. 205 nömrəli testin izahını həyata keçirdirəm. Which of the following statements are correct? Verilən cümlələrdən hansı düzgündür? A bəndinə baxaq. A limited company will always have both an equity share capital and a share premium account. Yanlışdır. Niyə görə? Çünki bir şirkətin həmişə share capitalı və share premium accountu olmayacaq. Yalnız share capital accountu da ola bilər yəni. Ona görə mən bunu yanlış olaraq qəbul edirəm. Ümid edirəm ki, yanılmaram mən sonunda. İkinciyə baxıram. A limited company will always have an equity share capital account and may also have a share premium account. Bu düzgündür. Bir şirkətin share capital accountu olur normalda. Və share premium accountu da ola bilər. İndi mən bəzi məsələlər görmüşəm audit prosesi zamanı. Orada məsəl üçün görürsən ki, şirkətin kapitalı yoxdur. Ancaq beynəlxalq mühasibatlıq nəzdində bir şirkətsənsə, sən share capitalın olmalıdır yəni. Bir limited liability company sənsə, sənin share capitalın olmalıdır. Bu yanaşma belədir. Yəni, bəzi hallar sizi çaşdırmasın yerli sferada və s. Beynəlxalq mühasibatlıqda biz bunu belə qəbul edirik. Çox da dərinə getmirik. İndi keçirəm üçüncünün izahına. Üçüncüdə deyir ki, limited company will always have either a share premium account or a revaluation surplus account. Bir şirkətin ya share premium account olacaq ya da revaluation surplus accountu olacaq həmişə. Yanlış bir fikirdir. İkisi də olmaya bilər. Yəni. Amma share capital accountu olmalıdır. Qalan bütün accountlar olmaya da bilər. Yəni. Bunlar əməliyyat prosesi zamanı yaradılan hesablardır. Bəziləri məcburi yaradılır, bəziləri isə istəyə bağlıdır. Məsəl üçün, retained earnings kimi. Ancaq yenə də həmişə şirkətdə olacaq deyə bir şey yoxdur. Ona görə bizim yeganə doğru cavabımız B bəndi olur və səhv etmirəmsə artıq bizim kapital strukturla bağlı testlərimiz bitdi. Uşaqlar, mən yenə də sizə qeyd edirəm. Testlərin, kaplan exam kitin testləri sizə aldatmasın. Buradakı suallar kifayət qədər deyil. Revision kitdən 13 nömrəli testləri işləyin mütləq şəkildə. Kaplan revision kitdən 13 nömrəli testlər, BPP revision kitdən. Mütləq şəkildə işləyin zəhmət olmasa. Çünki Kaplandakı testlər olduqca azdır və bundan əlavə olaraq da Kaplan Study Text-dən də chapter-ı oxuya bilərsiniz. Orada da maraqlı nüanslar var. Məsləhət görürəm, oxumalı orada gözəl yazılıbdır, kapital struktur. Bundan əlavə olaraq Kaplan Study Text-in özünün chapter 23-ün içində də testlər var, onları da işləyə bilərsiniz. Qısası, maksimum dərəcədə test işləyin, çünki kapital strukturla bağlı verilən test sayı olduqca azdır və bu da imtihan üçün təhlükəli bir haldır. Nə qədər çox test işləsəz, bir o qədər biliyinizi bərk edəcəksiniz. Mənim deyəcəklərim bundan ibarətdir. Ümid edirəm ki, fikrimi izah edə bildim sizə və sizdən xahiş edirəm. Maksimum şəkildə bu testləri paylaşın, bəyənin ki, sizin kimi daha çox tələbələrə ulaşa bilsin bu testlərin izahı. Əgər faydalı hesab edirsinizsə, təbii ki, mən də əlimdən gələn qədər nə edirəm. Siz də özünüz bir insan kimi, bir şəxsiyyət kimi üzərinizə düşəni eləsəz, gözəl olar. Təşəkkür edirəm diqqətinizə görə və ən sona qədər testi
izahlarını dinlədiyinizə görə. İnşallah növbəti testlərin izahında görüşənə qədər. Hələlik.